Türkiyədə sabahdan etibarən peyvəndin 3-cü dozasının vurulmasına başlanılacaq. Bu barədə Səhiyyə Naziri Fəxrəddin Qoca məlumat verib. Onun sözlərinə görə 2 doza vaksin almış yaşı 50-dən yuxarı olan şəxslər və tibb işçiləri 3-cü doza üçün qəbula yazıla bilərlər. Almanya Azərbaycan Radioloji və Neuroradioloji Cəmiyyətinin sədri, Köln Universiteti Klinikasının tibb elmləri doktoru Azərbaycanlı alim Nuran Abdullayev bildirib ki, Azərbaycan hökuməti də bu istiqamətdə yeni tədbirlərə başlamalıdır. Elmi olarak analiz edilmeli datalar var İsrail'den artık ve resmi olarak bildirilir ki orada təxminən 60%'a yakın əhali en effektiv peyvəndlərdən biri sayılan BioNTech-Pfizer peyvəndi ilə artık vaksinasiya olunmuşdur. Ama son günlərdə orada da yoluxmaların artması nəticəsində resmi olarak bildirilir ki bir daha təxminən yeni yoluxmaların 50%, 40-50% deməli, hər iki peyvənd dozasını almış insanlardır. Təbii ki, bu effektivlik sıfır deyil, amma artıq bu effektivliyin aşağı düşməsi bir daha onu deməyə əsas verir ki, üçüncü doza qaçılmaz. Azərbaycan etməli olduğu bugünkü mərhələdə ən effektiv peyvəndlərdən istifadə edib davam etmək lazımdır mübarizəyə. Artıq İsraildə, İngiltərədə, Almanyada da 3-cü doza məsələsi ətrafında müzakirələr aparılır. Moskvada isə təkrar vaksinasiyaya başlanılıb. Təkrar vaksinasiyaya ancaq peyvəndin birinci komponentini ən azı 6 ay bundan əvvəl vurduranlar buraxılır. Birinci dəfə hansı vaksinin vurulmasından asılı olmayaraq, təkrar vaksinasiya Sputnik V ya da Sputnik Light peyvəndi ilə həyata keçirilir deyə Moskva bir məlumat verib. Bildirək ki, Türkiyədə 3-cü doza peyvəndinin seçimi sərbəstdir və əvvəlki 2 doza vaksinin hansı marka olmasının heç bir fərqi yoxdur. Nermin Aydın kızı, Baku TV.